Digər show biznes nümayəndələri kimi Günay İbrahimli də yuxusuzluqdan şikayet edib. Gecə dərisi olan Günayın özəl açıqlamaları onlarda. Günay İbrahimli yuxularını qarışdırdı. Günay yuxusuzluqdan əziyyət çəkir. Əslində düzdür, az yatıram. Son 2 ildir, demək olar ki, 24 saatin harcısa 4-5 saatini yatıram. Gecə dəlisi, dəlisəm. Gecə dəlisi deyiləm. Sadəcə olaraq mənim iş rejimim elədir ki, evə gec gəlirik və gecə çəkilişləri olur. Mən 3-dən 4-dən tez yatamıram. Məşhurun gecə düşkünü olması ifasında da yer aldı. Gecə dəlisi olan Günay İbrahimli məhz yeni mahnısı ilə onlar da. Soyuq sabahın nədir günahın? Səbəb günəş ışıl ya da nur deyil. Mənim tabahım gecəydir axı. Dəlisiyəm gecənin, sakiniyəm mən artıq. Bu sehirli köçəni silinməz o izlərin. Dəlisiyəm gecənin musiqisi Pərviz Mahmudov, sözləri Nado'nun, rapper Nado. Aranjman etdi Elvin Musayev, ifa elədi Günay İbrahimli. Bir dəfə bu mahnıya qulaq asdım və dedim ki, məncə yaya belə bir mahnı lazımdır. Həm də bu tərzdə mahnım yox idi mənim. Dəlisiyəm gecənin, sakiniyəm. Gecə dəlisi Günaydan yeni bir hit gəlir. Mahnı 2 gündür tez edir, elə körpədi. Dünyaya göz açmamışdı, hələ doğulmamışdı, onda artıq Ruslan dinləmişdi. İlk dinləyicisi olaraq. İnanıram ki, bəyəndin sən. Çünki sən hər mahnını bəyənmişsən, bilirəm ki. Dəlisiyəm gecənin, sakiniyəm. İfaçıdan ekskluziv açıqlamalar. Elə bir klip gələcək ki... Klipdən danışmaq istəmirəm, az qalıb. Klipin çəkilişlərinə artıq məkanlar hazırdır. Başqa bir geyim tərzindədim, mi deyim, başqa bir imicdə mi deyim, klipin çəkilişlərində görəcəksiniz. Bu hələ harasıdır. Yenicə səfərdən qayıdan Günay İbrahimli və yerli məşhurların başına Sankt-Peterburqda görün nələr gəlib. Sankt-Peterburqdan qayıtmışsınız və başıma böyük işlər gəlib orada, başınıza dadır. Sankt-Peterburqa getmişdik. İnanırsınız ki, mən heç vaxt yadımdan çıxmaz o səfər. Və getdiyim insanlar da mənə çox doğma olan insanlar idi. Yəni, orada da, onlarda da bayram idi, bizdə də bayram idi. Çox insanlar, yəni Azərbaycanlar yığışmışdı. 30 minli səhnə idi. Konsertə zamanında çatmaq üçün ölkənin əsas prodüseri Tolik, Zamiq, Rəqsanə, Günay və mən Afaq metro vasitəsilə hərəkət etməyə məcbur olduq. Elə ən maraqlı anlar da bu zaman yaşandı. Biz konsertə gecikirdik. Biz oteldə idik. Elə rahat-rahat hazırlaşırıq. Ağlımız gedib Bakıya. Oran da tıxacları maşallah. Metroda bizi tanıdılar. Dəlisiyəm gecənin, sakiniyəm. Geyimimi avtobusda soyundum. Havaya baxmamışdım. Bakıda isti olduğuna görə açıq-saçıq paltara götürmüşəm. Getdim, düşdüm orada soyuğa. Sağ olsun Afaq. Özünlə, o bilir axı, özünlə götürmüşdü, kutqasını verdi mənə. Bax belə, məşhurların başına gələnlərdən bu günlük bu qədər. Nəyinə məliyəm, əcə bilirəm. Rəhim Rəhimli, od püskürdü. Dostum, niyə bunu qəbul eləmirsən? Qulağın işləmir. Divay Günkazımova və Türk ulduzu Mustafa Cecəlinin təsadüf layihəsi. Onlarda. Birazdan.